أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz müqəddəs evi insanlar üçün ziyarət və əminamanlıq yeri etdik. İbrahimin dayandığı yeri namazgah edin. Biz İbrahimə və İsmailə evimi təvaf edənlər, eytikafa girənlər, rüku və səcdə edənlər üçün təmizliyin dedik. Bir zaman İbrahim dedi, Ey Rəbbim, buranı təhlükəsiz bir şəhər et, onun əhalisinə, onlardan Allaha və axirət gününə iman gətirənlərə hər növ məhsullardan ruzi ver. Allah dedi, Mən kafir olanlara bir qədər zövq almağa izin verərəm, sonra da onları cəhənnəm əzabına giriftar edərəm. Ora necə də pis dönüş yeridir. O zaman İbrahim və İsmail müqəddəs evin bünövrəsini qaldırarkən belə dua etdilər. Ey Rəbbimiz, bunu bizdən qəbul et. Həqiqətən sən eşidənsən. Bilənsən. Müşrikləri harada yaxalasanız, öldürün. Və sizi çıxartdıqları yerdən siz də onları çıxardın. Fitnə qətildən daha pisdir. Onlar sizə qarşı Məscüdül Haramın yanında vuruşmayınca, siz də onlara qarşı orada vuruşmayın. Əgər sizinlə vuruşsalar, siz də onları öldürün. Kafirlərin cəzası belədir. Səndən haram ayında vuruşmaq barəsində soruşurlar. De ki, bu ayda vuruşmaq böyük günahdır. Lakin insanları Allah yolundan saptırmaq, onu inkar etmək, müsəlmanları Məscüdül Harama buraxmamaq və onun sakinlərini oradan çıxartmaq Allah yanında daha böyük günahdır. Fitnə isə qətildən də böyük günahdır. Kafirlər bacarsalar, sizi dininizdən döndərənə qədər sizinlə vuruşmaqdan əl çəkməyəcəklər. Sizlərdən hər kim dinindən dönüb kafir olaraq ölsə, onun əməlləri dünyada və axirətdə puça çıxar. Onlar od sakinləridirlər və orada əbədi qalacaqlar. Ey iman gətirənlər, ihramda ikən ovu öldürməyin. Sizlərdən kim onu qəsdən öldürərsə, kəffarəsi öldürdüyünə bənzər bir qurbanlıq heyvanı əvəz ödəməkdir. Buna sizlərdən iki ədalətli kişi qərar verməli, sonra da həmin qurbanlıq heyvan Kəbəyə çatdırılmalıdır. Yaxud kəffarə olaraq kasıbları yedirtməli, yaxud da buna bərabər oruç tutmalıdır ki, öz işinin zərərini dağsın. Allah olub keçənləri bağışlamışdır. Hər kim yenə bu günaha qayıtsa, Allah ondan intiqam alar. Allah qüdrətlidir. İntiqam almağa qadirdir. Allah Kəbəni, müqəddəs evi, haram ayı, qurbanı və boynuna nişan taxılmış qurbanlıq heyvanları İnsanların işlərini yoluna qoymaq üçün bir vasitə kimi müəyyən etdi. Bu ona görədir ki, siz göylərdə və yerdə olanların Allaha bəlli olmasını və Allahın hər şeyi bilən olduğunu anlayasınız.
Onlar Məscüdül Haramın xidmətçiləri olmadıqlarına baxmayaraq, möminləri oraya buraxmadıqları halda Allah nə üçün onlara əzab verməsin? Onun xidmətçiləri yalnız müttəqilərdir. Lakin onların çoxu bunu bilmir. Məscüdül Haramın yanında saziş bağladığınız kəslər istisna olmaqla, müşriklərin Allah və onun elçisi yanında nə əhdi ola bilər? Nə qədər ki, onlar sizinlə düzgün davranır, siz də onlarla düzgün davranın. Həqiqətən Allah müttəqiləri sevir. O kafirlər, sizi Məscüdül Hərama buraxmayan və qurbanlıq heyvanlarını qurbangaha gedib çatmağa qoymayan kimsələrdir. Əgər Məkkədə tanımadığınız mömin kişiləri və mömin qadınları bilmədən tapdalayıb əzmək və onların ucbatından günaha batmaq təhlükəsi ilə qarşılaşmasaydınız, Allah ora zorla girməyinizə izin verərdi. Lakin Allah istədiyini öz mərhəmətinə qovuşdursun deyə buna izin vermədi. Əgər onlar bir-birindən seçilsəydilər, biz onlardan kafir olanlara ağrılı-acılı bir əzab verərdik. Allah öz elçisinin həqiqət kimi gördüyü yuxusunu gerçəyə çevirdi. Allah qoysa, siz əminamanlıqla başlarınızı qırxdırmış, bəzilərinizdə saçlarını qısaltmış halda və qorxmadan Məscüdül Hərama daxil olacaqsınız. Allah sizin bilmədiklərinizi bilir. O, bundan qabaq sizə yaxın bir qələbə də bəxş edəcəkdir. Qoy onlar bu evin Rəbbinə ibadət etsinlər.